Salam, hər vaxtınız xeyir olsun. Mən Dost Akademi Təlim Tədris Mərkəzinin riyaziyyat müəlliməsi Quliyeva Kamila. Bu gün sizlərlə 21 mart tarixində keçirilmiş sınaq imtahanımıza düşmüş riyaziyyat fənninin suallarını izah edəcəm. 1-ci sualımız belə idi: A An -an natural qiymətində 13 bölünsün 9 + 2 kəsri düzgün olmayan kəsri olar. Uşaqlar, biz bilirik ki, üç cür kəsirlər var: düzgün kəsir, düzgün olmayan kəsir və e, qarışıq kəsirlər var. Əsasən iki cür nəzərdə tuturuq. Yəni düzgün və düzgün olmayan. Bəs düzgün kəsr nədir? Düzgün olmayan kəsr nədir? Birinci bunu aydınlıq gətirək. Düzgün kəsr ona deyilir ki, kəsrin məxrəci sürətindən həmişə böyük olur. Yəni məxrəc sürətdən böyükdürsə bu düzgün kəsirdir. Əgər məxrəcin məxrəc, məxrəc sürətə bərabər və ya hələ sürət məxrəcdən böyük olarsa, bu kəsrlər düzgün olmayan kəsrlərdir. Bir də biz düzgün olmayan kəsrləri tam və kəsr şəklində ayırdıqda qarışıq kəsr alırıq. İndi Bizə düzgün olmayan kəsr olmasını istirir. Yəni bizim məxrəcimiz sürətdən kiçik olmalıdır. Bunun üçün o dönəcək, xala baxacağıq. Gəlin 1-ə baxaq. A-nı 1-ə vurdu, vurduq, 9-u 1-ə vurduqda edir 9 üstünə 2 gəlir, edir 11. 11 də 13 kəsri düzgün olmayan kəsirdir. Deməli cavabımız elə D variantıdır. Amma gəlin yəni dəqiq olması üçün sizə 2-ni qoyaq A-nın yerinə. 9-u 2-yə vend edir 18, 18-i yəni, 2-yə vend edir 20. 20-də 13 kəsri, uşaqlar, 20-də 13 kəsri axı düzgün kəsirdir. Deməli, ən kiçiyi 2 olduğuna görə 2-yə ödənmirsə 3, 4, 5 də ödənməyəcək. Yalnız 1 ödəyür bu bu su sualı. İkinci sual. Ədədi, ədədi bilmirəm neçədir, x götürürəm. 12-yə böləndə natamam qismətdə 8, qalıqda 5 alınır. Biz bilirik ki, bölənə tapmaq üçün Biz mətim vururuq bölənəm, yəni 12-yə vururuq, üstünə qalığı gəlirik. İndi 12-ni 8-ə vursaq 6 96. 96-nın da üzərinə 5 gəlsək necəcə 101. Cavab oldu C variantı. 3-cü sual Düzgün yuvarlaqlaşdırmanı göstərin. 2781 təqribən 2790-dır. Uşaqlar, burada biz nə deməkdir? Əgər yalnız birik 0-dırsa, deməli bu onluqlara qədər yuvarlaqlaşdırılıb. 8 yuvarlaqlaşdırılıbsa, 8-dən Sağda dayanan rəqəm 1dirsə, deməli 8 olduq kimi qalmalı idi. Yəni bu 2780 ora qalmalı idi. 2790 olmamalı idi. Bu səhvdir. 2-yə keçirəm. 4965 təqribən 4900-dür. Deməli, burda 2 sıfır olub. Deməli, 9-u yuvarlaqlaşdırıblar. 9-u yuvarlaqlaşdırmaq üçün 6-ya baxıram. 6 5-dən böyükdür. Deməli, bu olmalı idi 5000, 4900 yox. Deməli, bu da səhvdir. Üçüncüyə baxıram. 7265 təqribən 7270-dir. Deməli burada 6 yuvarlaqlaşdırılıb. 6 üçün 5-ə baxıram. Bəli, 5 5-ə bərabər olduğuna görə 6 1 vahid artacaq, olacaqdı 2700 e, 7270. Bu doğru cavabdır. Növbətilərə də baxaq. 1326 təqribən 1420-dir. Burda deməli 2-ni yuvarlaqlaşdırıblar. Burda olmalı idi 1330, amma 1420. Heç, yəni aid olmayan bir cavabdır. E, 3421 təqribən 3500dür dedəki, deməli 4 yuvarlaqlaşdırılıb. 2 5-dən kiçik olduğuna görə 3400 olaraq qalmalı idi, 3500 yox. Cavab C. Şərhətini ödəyən ən kiçik və ən böyük ədədləri 100lük yerə qədər yuvarlaqlaşdırın və cəmini tapın. Deməli burda 7 ola bilməz. Çünki 76 78-dən böyükdür. Deməli, bu şərtə ödəyən 6, ən böyük 6 olacaq orada. Yəni 8368 ən kiçiyi isə 0. Biz bilirik ki ən kiçiy rəqəm, yəni 0-ı götürə bilərik ki 8308 şərtini ödəyən ən kiçiy rəqəmdir. Yazıram 8308. İndi mən bunları yüzlüklərə qədər, təklik onluq yüzlü 3-ə qədər yuvarlaqlaşdırıram bunu. Bu düşür 8300 19-a yuvarlaqlaşdıranda 6 olduğuna görə olacaq 8400. İndi 8300-ün üstünə 8400 gəlirəm, edir 16700. 16700 də E variantında əks olunub. Keçdi növbəti suala, vurma əməlidir. 75.2 vurulsun 0.6 2 bir yadda, 1 üç yadda 45. 000 2154 2 dən də 0.45 də tam 12. İndi yazıram. 45 tam 12 - 35 tam 0.2. 2-dən bu ə bu 0-dır. 0 çıxdım. 1-dən 2 çıxmaq olmur. 11-dən 2 çıxanda 9. 44-dən də 4-dən də 5 çıxanda da olacaq 9. 9 tam 92. 6-cı sual. Ə, ədədini onda birlərə qədər yuvarlaqlaşdırsaq nəçi alınar? Onda bir bilirik ki, vergüldən sonra ilk ədəddir və onun sağında 8 durduğuna görə 1-1 vahid artacaq olacaq 345.2. A variantı. 16 desimetrinin 4 dücü. 16-nın 4 dücünü tapdıram ik növbədə. Dir 12 desimetr. 1 desimetrimiz 100 mm olduğuna görə bu olacaq 1200 e, deməli mm. Əladib 16 santimetrinə 1/8-i nedir 2 santimetr. O da 20 millimetrdir. Ondan 20 çıxsa qalacaq 180. Burada variantda 1 sıfır artıq yazılmışdı. A variantı doğru cavabdır. Növbəti tənliyimizdir. Gəlin mötərizəni vuraq açaq. 4x + 8 + 2x - 4 = 244 6x + 4 = 244. 6x = 240. x = 40. -a. B variantı. 9-cu sual. 90 metr uzunluğundakı onun 5-də 2 hissəsini ağac əkib. 5-də 2-sini ağac əkib. Deməli hansı hissəsinə ağac əkib? 5-də 3-ünə. Deməli biz 90-ın 5-də 3-ünü tapacağıq. 90-ı 5-ə böldükdə düşür 18 * 3 = 54. B variantı. 10-cu sual. Böləni 2 dəfə artırdılar, qismətin 3 dəfə artması üçün. Məsələn, a bölünsün b bərabərdir c. İndi mən 2 dəfə b-ni artırmışam, bərabər olub 3c-yə. Onda a nəyə bərabər olmalıdır? 6bc-yə bərabər olmalıdır. Deməli a nə ilə məldir? 6 dəfə artmalıdır. E variantı doğru cavabdır. Bəyəli dostlar, suallarımızın izahı yekunlaşdı. Növbəti imtahanda hər birinizə uğurlar arzu edirəm. Sağ olun, görüşərik.